Ukraynanın hərbi komandanlığı şəhərin şimal-şərqində çayın üzərindəki dəmir yolu körpüsünün dağıdılması səbəbindən çəpənin ən qaynar hissəsindən, Bakmutdan, məhdud sayda qüvvələrin taktiki çıxarılması barədə qərar qəbul edib. Bu barədə ABŞ-ın müharibə araşdırmaları institutu məlumat yayıb. Bununla belə, ekspertlər Ukrayna ordusunun tamamilə Bakmutdan geri çəkilməyə qərar verdiyini söyləmək hələ tezdir. Eyni zamanda dünənə olan məlumata görə Wagner qüvvələri Bakmutun şimal-şərq hissəsində Stupki dəmir yolu stansiyası ərazisində irəliləyib. Ukraynalı hərbiçi bildirib ki, Rus qoşunları hələlik Bakmutun mərkəzi hissəsində Bakmut qaçayını keçməyib. Rusiyalı mənbələr Wagner'in Ukrayna mövqelerini Bakmutun mərkəzi hissəsinə sıxışdırdığını iddia edir. Ukrayna qoşunlarının Bakmut qaçayının qərb sahilində mövqe tutmağı planlaşdırıb planlaşdırmadığı hələ məlum deyil.